Dostlar, bu videonun sizler için həmçində Dövlət Təhlükəsizlik Xidməti, Daxili İşlər Nazirliyi, Baş Prokurorluq için qeyd alıram. Zaman zaman mətbuatda görürəm ki, bu üç dənə adını çəkdiyim qurum açıqlama verir ki, xaricdə söhüş sürən şəxsləri biz tutub gətirib, Azərbaycanda layiqli cəzalarını verəcəyik. Bəs indi mən həmən o ədalət carcılarına səslənirəm. Nəyə görə Azərbaycan hakimiyyətinin daxilində söhüşə maraqlı, söhüşə meyilli olan şəxsləri cəzalandırmırsınız. Adil Əliyevi tanıyırsınız. 200-300 dənə şəhid ailəsinə elə onların öz pulları ilə yardım edib reytinq qazanan şəxs olduğu isə hər kəsə məlumdur. Yenə daxil oluram Adil Əliyevin nömrəsinə. Sonra deməyin ki, bunu özü düzəldib. Özü düzəldənin balası ölsün. Düşürük aşağı. Adil Əliyevin nömrəsini çox güman ki, Dövlət Təhlükəsizlik Xidməti, Daxili İşlər Nazirliyi, o cümlədən də Baş Prokurorluq və o cümlədən də Adil Əliyevdən o 5-10 manat pul alıb, onun görüntüdə türkülü edən jurnalistlər çox gözəl bilirlər və tanıyırlar. Adil Əliyevə mən Mehriban Əliyevanın maketi düzəlməmişdən öncə ona yazmışdım. Bu adam da mənə demişdi ki, get girən Mehriban Əliyevanın başına hansı oyunu gətirirsən, gətir girən. Nə istəyirsən, elə girən. Həmən vaxtda onun yazışmasını paylaşmamışdım. Çünki kimlənsə yazışıramsa, həmən yazışmanı paylaşmağı sevmirəm. Amma bu günlərim Adil Əliyev məcbur etdi ki, mən bu videonu çəkim, paylaşım. Azərbaycan hakimiyyəti Mehriban Əliyevanın söylməsində yaxından, uzaqdan iştirak edən Adil Əliyev və Səməd Seydovdur. Onlara mən ikisindən də yazmışdım. Adil Əliyevə görsünüz yazıram. Yazıram ki, çox mədəni formada yazıram. Ha, bu da mənim ikinci nömrəmdir. İkinci nömrəmdən yazıram ki, niyə söydürürsünüz axı Mehriban xanımı? Adil Əliyev yazıram. Adil Əliyev onun qarşılığında görün mənə nə yazır. Oxudunuz? İndi mənə qınayan şəxslər var idi, onlara səslənirəm. Mən necə axı söhüş söyməyim? Mən necə axı Azərbaycanın başında oturan şəxsləri təhqir etməyim? Mənim bu videomu o ədalət carçıları olan üç dənə qurum var ha. Onlar görürsə, onlardan tələb edirəm ki, mənim Adil Əliyevə göndərdiyim səs yazıları çıxarsınlar, istimadə təqdim eləsinlər. Mən özüm paylaşmayacağım. Onlardan tələb edirəm. Görsünlər ki, mən orada necə mədəni danışıram. O mədəni danışmağın qarşılığında spikerin köməkçisi, millət vəkili, millətin belə deyək, o problemlərini göyə gətirib Milli Məclisdə danışan şəxs vətəndaşı bu formada təqdir edir. Və bu təqdir etmənin də qarşılığını ya bugün, ya sabah ən layiqli formada Azərbaycan hakimiyyətinin başında oturan Mehriban Əliyeva, İlham Əliyev alacaq. Məndən demək ki,